Çok sağ olun Ganira Paşayeva. Hörmətli sədr, hörmətli millətvəkilləri, mən də ilk öncə həmkarlarım Əli Hüseynlinin qaldırdığı məsələni xüsusi dəstəkləyirəm o təklifləri də və Elmirə xanımın qaldırdığı məsələni və bir məsələni diqqətə çatdıraraq cənab sədr sizdən, ümumiyyətlə parlamentimizdən bu istiqamətdə dəstək gözləyən insanların istəyini çatdırmaq istəyirəm. Ölkəmizdə cənab prezidentin rəhbərliyi ilə, hörmətli Mehriban xanımın dəstəyi ilə çoxlu sayda sağlamlıq, səhiyyə sahəsində işlər görülür. Amma bir sahə var ki, buraya insanlarımız istəyir ki, bu istiqamətdə müəyyən bir proqramın, dövlət proqramının olmasına ehtiyac var ki, bu çox bir bəla, son illərin xüsusi böyük bəlası olan hepatit C və hepatit B-lərdir ki, sürətlə artır, sürətlə artmaqla bərabər çox ağır faciələr yaradılar və bunun qarşısının alınması üçün ki, bunlar qaraciyəri demək olar ki, tamamilə sonunda sıradan çıxarırlar və insanların həyatı ağır faciələrə gətirir, bir dövlət proqramının qəbul olunmasına ehtiyac var. Özəlliklə bu dövlət proqramı nədən ibarət olmalıdır? Mən Neftçilər Xəstəxanasının transplantologiya şöbəsindən rəhbərlik edən Mircəlal həkimlə danışdım. İndiyə qədər edilmiş 58 qaraciyər köçürməsinin rəqəmləri deyirəm 45% hepatit C, 40% hepatit B xəstələrinin payına düşüb. Yəni, hepatit C və hepatit B-nin nələr yaratdığını biz görə bilərik. Hepatit B ilə bağlı, yəni hepatit C ilə bağlı peyvənd yoxdur. Amma hepatit B ilə bağlı peyvənd var və satışda bunların qiyməti bir iğnənin 17 manatdır. Sadəcə 3 iğnə ilə 51 manat hətta satış qiyməti ilə dövlət qiymətləri daha ucuz ola bilər. Biz insanlarımızın 95%-ini rəsmi rəqəmləri deyirəm statistikada hepatit B-dən xilas edə bilərik. Yəni, bu riskdən azalda bilərik. Bununla bağlı ki, insanlarımız arasında həm təbliğat təşviqatı nəzərdə tutsun, həm də bəlkə dövlətin dəstəyi hesabına heç olmasa hepatit B-ni bu şəkildə azalda bilərik ki, Tayvanda keçirilən rəqəmi deyim ki, 5 il içərisində Tayvanda qaraciyər xərçənginin kütləvi şəkildə peyvəndlə 3 dəfə azaldılmasının statistikası var. Hepatit C ilə bağlı da eyni mənzərədir ki, əhalinin maarifləndirməsini nəzərdə tutan və əhalinin əməliyyatına 45 min hepatit C əməliyyatları da Azərbaycanda 60 min hepatit B-dir. Ən az 18% əlavə dəyər vergisini tibbi suğorta tətbiqinə qədər ortadan götürməklə insanlarımıza kömək olar ki, bunlar heç olmaz 18% bu əməliyyatlarda əlavə dəyər vergisi ensin. Və dövlət tərəfindən dərman təminatı da olarsa, yarı qiymətinə heç olmasa bu insanlar bu əməliyyatları keçirə bilər ki, bu da insanlarımıza kömək edə bilər. Çünki bu ciddiyən ağır bəladır və insanlar bu imkanlara malik deyirlər. Ona görə təbliğat təşviqatı da nəzərdə tutan içərisində, insanlara dəstəyi də nəzərdə tutan belə bir proqram olarsa, gələcək. Sağ olun. Hamımız təbliğat.